Yok, benim Çingiz'le problemim yoktu. Tamam, orada Saitlerde ailesinin rehberinden söhbət gedib orada. Çingiz'in adı olduğu hallanmayıb. Ne Sabir'in, ne Zeyran'ın, ne İrad bildirmiş abi. İrad ayrı şeydi. Ama Çingiz'in aparıcıdır, şovmendi Çingiz. Çingiz kimdi ki beni ailesi lahiyesine davet etsin veya etmesin? Onu ailesinin bugünkü rehberleri hallederler. Ona göre ben demişim ki Seyfullah Mustafa'yadır. Bəli, məni çağırdı yanına, axırıncı kəlam kesənildi. Mən ki, Hasan da axırın son toyla kralında xəbərdarlıq, yəni bizi izlas elədi, siz oxumayın, mənə dedi, nə bilim, irad, nə bilim, çox adamların adını çəkirsiniz, nə bilim, könül müğənilə, eləmə, belə-belə. Yəni, qadağalar qoydu, mən də ki, cavab verə bilmədim, niyə? Çingiz gəldi, oturdu mənim yanımda, yəni böyrümdə. Hər dəfə bu danışanda kabinetində izlas eləyib, Nadirə xanımdı, Samirə Səfərəliyevə, Seyfullah'dır. Seyfullah ben tanımırdım, orada bildim Seyfullah kimdi kimdi. Çünkü ben orada işleyende Mirşahin vardı. Bizim Mirşahin güzel, yani ki hem ailesin, asıl ailesin Mirşahin'di, Vahid Mustafa'yı'ydı. Yani ben bunları tanıyordum. Orhan'ı bir kirada oluyor. Yani Mayıs'dı, Məlim'di. Yani bilirsiniz, ben aynes kanalına bir hürmetim vardı. O vaxta kimi. Ondan sonraki, ona göre yok ki mənə misal üçün qadağalar qoy. Xeyr, ona göre ki, onlar şərt qoydular. Ailəsin, xalqın, ruslar demək, litso nazi bu. Yəni, xalqın simasıdır ailəsi. Yəni, nə var, ailəsi göstərir. Mən ailəsi, özüm ailəsi olmuşam, işləmişam orada. Həmişə də fəxr eləmişam. Amma bugün ailəsi rəhbərliyi dəyişəndən sonra, Mirşahinin yerini dəyişdilər Seyfullayla. Orada irəli yox, arxaya başladı geriləməyə ailəsi. Bütün verilişlərində ailəsi axsımağa başladı. Və burada mən, axırıncı Seyfullah müəllimlə bizim bu iclasla, o mənim qadağalar qoymağı, mən istedim ona cavab verim. Çingiz ayağıma vurdu 2-3 dəfə ki, cavab vermə. Onun biraz durumu düzdür, psixdir bu, nədir belə. Yəni, söhüş olar, zad olar, mənim də, sən də belə qabağımdan yiyən dörürsən, belə elə. Aramızda konflikt olaraq etmişik olsun da, bu qışqırır üstümü, kimdir bu əməlimiz qışqırır? Mən cavabını verim, 30 rizam yerinə. Bu ayağımı vurdu, yox, qurban ol, məni vur, mənim xətirimə. Çingiz məhəllə uşaq qonşudur bizimə. Burada Seyfullah'dan söhbət gedir. Xahiş edirəm bu qalsın. Seyfullah Mustafa'dan söhbət gedir burada. Sabir'dən, Ceylan'dan, Çingiz'dən, sahibdən söhbət getmir. Seyfullah Mustafa'nın sözü mənə şəxsən toxunub. Və mən demişim ailəsi xətim. Mən ailəsi getməyəcəyəm. Nə qədər çağırsalar xeyir yoxdur getməyəcəyəm. Ta ki gəlib məndən üzr istəməsələ olar. Ta ki mənim sözümə əməl eləməsələ. Mən xalqımın balasıyam. Mən xalqımın musiqisinin üzərində mübarizə aparım. Mən Çingiz kimlərlə, nə bilim Seyfullah kimlər, Sabir kimlər, mən o səviyyəyə düşməyəcəyəm. Mən azərbaycanlıyam. Xalqımın musiqisində mən sözümü demişəm, yenə də deyəcəm. Mən geri attım, bir attım da geri gelmeyeceğim. Ben bunu yine deyirəm, öz musiqimin namına, xalqımın musiqisinin namına deyirəm bu sözlerimi. Ben ancaq istərdim ki, heç kimə də mənim paxıllığım yoxdur. Mən niyə paxıllıq eləməliyəm?